Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi, Azərbaycan Prezidentinin Laçın rayonu üzrə xüsusi nümayəndəliyi, Azərbaycan Uşaq və Gənclər Futbol Federasiyası ilə birlikdə Laçın şəhərində 1 iyun uşaqların beynəlxalq müdafiəsi gününə həsr olunmuş kütləvi idman tədbiri təşkil ediblər. Laçın rayonunda fəaliyyət göstərən iki təhsil müəssisəsinin, şəhər 2 saylı və Zabux kənd tam orta məktəbinin komandaları arasında mini futbol oyunu keçirilib. Azərbaycan Prezidentinin Laçın rayonunda xüsusi nümayəndəsi Məsim Məmmədov tədbirdə çıxış edərək bildirib ki, dövlətimizin başçısının tapşırıqlarına əsasən Laçın rayonunda aparılan bərpa quruculuq işləri geri qayıdan sakinlər üçün yüksək səviyyədə yaşayış şəraitinin təmin olunmasına yönəlib. Onların bədən tərbiyəsi və idmanla məşğul olması, asudə vaxtlarını səmərəli keçirməsi üçün də imkanlar yaradılır. Şəhərdə və yenidən salınan yaşayış məntəqələrində müasir tələblərə cavab verən idman qurğuları inşa edilib və istifadəyə verilib. Oyun başlamazdan əvvəl hər iki məktəbdən ümumilikdə 70-dən çox şagirdə Azərbaycan Uşaq və Gənclər Futbol Federasiyası tərəfindən hədiyyə olaraq futbol topu, geyimi və ayaqqabısı hədiyyə edilib. Maraqlı keçən oyunda Laçın şəhər 2 saylı tam orta məktəbin komandası 2-1 hesabı ilə qalib gəlib.